Gəlmişəm xurma yeməyə, bağa. Amma xurma yemək üçün gərək karolyok. Yəni ağız büzməyən tapım gərək. Bax, burada qəşən 2 dənə xurma var. Bunlar amma ağız büzən deyil. Bunlar bizə lazım olan. Onu tapım gərək. Bax, bunlar hamısı ağız büzəndir. Amma bir ağacda elə olur ki, bütün ağac karolyok olur və bütün ağac ağız büzən olur. Amma elə ola bilər ki, eyni ağacda həm ağız büzən ola bilər, həm də karolyok ola bilər. Ya da bax, gözləyəsən, gəyə bu cür baba, bu yetişib artıq. Yetişəndən sonra rahat hulqum yiyəsən. Ən çox xurma yayılan növlərindən biri də daha Xaçmazda populyar olanı, bax, şişburundur. Şişburun xurma. Bir dəqiqə. Bax, bu şişburun xurmadır. Bu daha acı olur. Yəni, bu ağız büzür. Amma yetişəndən sonra marojna kimi qaşıqlayıb yemək olar. Amma bu elə ki, deyəsən, satılmayacaq, ağacda qalacaq, çünki müştəri yoxdur. Bax, bu ağacda şişburundur. Daha bir ağac şişburun xurma burada var. İndi mən bir dənə karolyok tapıb sizə göstərəcəm. Yəni, necə seçmək olar, şirin xurma hansıdır. Bax, bu isə karolyokdur, bax. Karolyok olanlar, bax, belə olur. Elə bil ki, ucunda zolaqlar yumru. Bunun içində dişləsə, indi görəcək ki, əməlli başlı şirin karolyokdur. Bax, indi bax. Görürsünüz, bunu dişləmişəm. Çox dadlı karolyok çıxdı.